pensiyalarla da bağlı, əmək haqlarla da bağlı insanların gözləntiləri var. Uşaq pulu verilmədi, yenə də uşaq pulu müzakirə mövzusudur. Və 2024-cü ildə sizcə bu iqtisadi sahədə, sosial sahədə nələr gözlənilir, nələr ola bilər və vacib olan məqamlardan biri də artıq bir neçə gündür ki, bu müzakirə olunur. Özəl pensiya fondunun yaradılması dünya təcrübəsində var bu pensiya fondları və hətta bu günləri belə bir xəbərlər də tirajlandı ki, insanlara şad bir xəbər ola bilər. Özəl pensiya fondu insanların pensiyaya çıxmış şəxslərin həm sosial müdafiə fonduna, həm pensiya almasına şərait yaradacaq, həm də özəl pensiya fondundan yararlanmasına bir imkan olacaq. İstəyərdim həm də bunun da bir mahiyyətini açasınız. Ümumiyyətlə 2024-cü ilin iqtisadiyyatı, yəni bizə nə vəd edir 2024-cü il, vətəndaşlara nə vəd edir, adi vətəndaşlara, cəmiyyətin üzvlərini narahat edən məqamlar təbii ki, sadaladığı məqamlardır. Təbii ki, gəlin elə axırıncı hissədən başlayaq, yəni ən yeni bir məlumat özəl pensiya fondlarının yaradılması. Bu, dünya təcrübəsində qəbul olunmuş və işlənən bir mexanizmdir. Belə qonşu ölkələrdə, Türkiyədə də bu çox gözəl inkişaf eləmiş bir sistemdir. Bilirsiniz, o sahədə də monopoliya olanda orada bütün problemlər çözülə bilmir. O sahədə də bir rəqabət olmalıdır. Bax, özəl pensiya fondlarının yaranması sizə mənə seçim verəcəkdir ki, imkan verəcək ki, seçim edək. Yəni biz dövlətin o pensiya fonduna, özəl pensiya fonduna öz gələcək demək təqaüd vəsaitlərimizi yönləndiririk, yoxsa seçdiyimiz özəl pensiya fonduna bunu yönləndiririk. Burada bir şey nədir? Bir gün banklar necə çalışırlar? Bax, bir qədər də bir əyani misalla bunu izah edək ki, hörmətli tamaşaçılarımız üçün de aydın olsun. Bəli. Bank var ki, kredit üçün faizi 12%-dən verir, bank var 18%-dən verir. Təbii ki, biz seçim eləyəndə daha münasibini gedib seçirik. Bu özəl pensiya fondları da belədir. İndi Türkiyədə özəl pensiya fondlarının, baxın, telekanallarda, Türk telekanallarında tez-tez reklamları gedir. Təkliflər verirlər, yeni zərflər təklif edirlər demək, vətəndaşlara. Ki, gəlin bizə, bizə gəlin. Gəlin bizim xidmətimizdən istifadə edin. O vəsaitlərinizi bizim fonda köçürdün. Biz sizə bu güzəkləri təklif edirik. Yəni, insanları maraqlandırırlar, cəlb etmək. Bu, bazar iqtisadiyyatı şəraitində normal bir durumdur və xüsusilə də demək bu barəsində danışdığımız sahə üzrə də normal bir durumdur. Və hesab edirəm ki, o bütövlükdə vətəndaşlarımıza seçim etmək şansı yaradacaqdır və bu da çox yaxşı bir haldır. Vətəndaş özü seçəcəkdir ki, onun pensiya fondu, onun pensiya gələcək pensiya vəsaitləri hansı fondda cəmlənsin. Onu özü seçəcəkdir. Daha məcbur olacaq bir dənə dövlətin pensiya fonduna. Yəni seçim vətəndaşın öz öhdəsindən buraxılacaq. Bəli, biz ona gedirik. Bu da belə deyək, sivil və dünyada qəbul olunmuş bəlli standartlardır. Biz məsələn tibbi sığortanı, icbari tibbi sığortanı necə tətbiq edərik? İndi düzdür, o sistemin tətbiqi ilə bağlı bütün problemlər sonuna qədər çözülməsə də, amma bir gün vətəndaşın imkanı var ki, əvvəllər onun maddi baxımdan əli çatmayan xəstəliyini gedib xəstəxanada dövlətin vəsaiti hesabına müalicə elətdirsin və yaxud da əməliyyat elətdirsin. Bunu onlarla, məsələn, yüzlərlə belə faktlar sadalamaq olar. Pensiya fondu da həmən şəkildə, yəni özəl pensiya fondu formasında vətəndaşlara seçim şansı verəcəkdir. Bu da çox yaxşı bir haldır. Və maraqlıdır. Biraz da detallı. Və sistem inkişaf edəcək. Ən əsas odur, sistem inkişaf edəcək. Biraz da aydın olmaq üçün detallı izah eləyək. Məsəl üçün, vətəndaş bugünə qədər sosial müdafiə fonduna vəsait ayrı vəsaitini yönləndirir. Yəni gələcəkdə pensiya təminatı üçün də, yəni bu kapitalı orada yığılır. Dövlət Sosial Müdafiə Fondunda deyək. Və indi ta ki özəl fondlar bir neçə ildən sonra tam oturuşmuş şəkildə fəaliyyətə başlayır. Onda vətəndaşın bu zamana qədər ödədiyi Dövlət Sosial Müdafiə Fonduna kapitalının aqibəti necə olacaq? Həmin kapitalı bu tərəfə özəl pensiya fonduna transfer olunacaq, yoxsa orada artıq qalacaq? Bildim. Artıq burada da başqa bir əlavə vəsait imkanı açılacaq. Bildim. Bu bir qədər demək detallaşdıraq söhbətləri. Siz düz buyurursunuz ki, tamaşaçılarımız üçün aydın olsun. Əvvəla o dediyiniz isə, yəni bugünə qədər dövlət sosial pensiya fonduna ödənişlər deyək ki, vətəndaşın istəyi ilə oradan götürülüb yeni yaradılan özəl fonda köçürülə bilərmi? Bu tək texniki məsələ deyil, eyni zamanda hüquqi məsələdir. Bunu artıq hüquqi müstəvidə hüquqi aktlarda ediləcək dəyişikliklər müəyyən edəcəkdir. Məsələn, deyək ki, özəl pensiya fondu vətəndaşa ilk olaraq, mən öz nəzərimlə deyirəm, nə təklif edə bilər? Bugün biz vətəndaş pensiyaya çıxır, təqaüdə çıxır, deyək ki, orta yaş pensiya dövrü ortalama artsa, deyək ki, 12 ildir, 13 ildir.
onun 5 ilini yaşayır ve 5 ilden sonra dünyasını değişir. Aslında onun pensiya fondunda yığılmış vəsaiti onun şəxsi mülkiyyətidir. Onun evi, avtomobili və digər əmlakı necə ki varislik qaydasında onun vərəsələrinə keçir. O kapital da varislərinə keçməlidir. O kapital da varislərinə keçməlidir. Amma indi necədir vəziyyət? Hələ ki bizdə bu yoxdur, amma bu olmalıdır. Və hesab edirəm ki, özəl pensiya fondlarının yaradılmasında elə ilk maraqlı məqamlardan cəlb edici məqamlardan biri bu olacaq ki, o fondların sahibləri, bəli, deyəcəklər, məsələn, Həsən Həsənov pensiyaya çıxır, onun pensiya vəsaiti bizim fondda cəmləşir, belə, həyatdır. Dünyasını dəyişəndən sonra yaşandı, onun vəsaiti... 2 il yaşadı, pensiyaya çıxandan sonra onun yığılmış kapitalını, yəni ala bilmədi də tam, bəli. Yığılmış kapitalını biz, onun varisi kimsə onu ödəyəcək. Bax, bu artıq belə bir məsələ deyək ki, cəlb edici bir məqam olursa, ortaya çıxırsa, insanlar təbii ki, həmən düşünəcəklər və belə fondlara müraciət edəcəklər. Bu da o bazarın inkişafına, bütövlükdə ölkədə çox yaxşı bir tövbə olacaq, çox yaxşı bir təkan verəcək ki, o bazar yaxşı inkişaf eləsin. Bu insanların sosial təminatı ilə, sosial durumu ilə, onların illər uzunu çalışandan sonra ki, o ömrünün yerdə qalan hissəsini daha normal yaşamaları ilə bağlı olan məsələdir. Yəni, insanların sosial problemidir. Bunun bu şəkildə çözülməsi çox vacibdir. Həm də vacib bir məsələdir, hər zaman müzakirə olunan məsələdir, hər zaman narahatlıqla qarşılanan məsələdir ki, elə insanlar var ki, doğrudan da zamana baxırıq, gedişata baxırıq, insanlar heç pensiya yaşına çatmadan dünyasını dəyişirlər və bu zamana qədər onların ödədiyi kapitalın aqibəti necə olur? Yəni, hər kəsə bu sual maraqlı idi. İnşallah ki, özəl pensiya fondları bu problemi həll etmiş olar. Çünki bu zamana qədər bu problem açıq olaraq qalıb dəfələrlə müzakirəsinə baxmayaraq. Və məsələ, açıq qalan məsələlər sırasında həm də uşaq pulu məsələsi var. Yəni, sizcə bu 2024-cü ildə bu məsələnin hər hansı bir alternativ yolu düşünüləcəkmi? Yəni, çünki ayrı-ayrı şəxslər təklif edirlər ki, bu mərhələli şəkildə də həyata keçirilə bilər, müəyyən bir yaş dövrünə əhatə edən insanlar üçün mərhələ-mərhələ həll oluna bilər, amma bunun üçün də təbii ki, büdcədə də vəsait var. Yəni, bu vəsaiti yönləndirmək olar uşaq pulu istiqamətində. 2024-cü ildə bir ixtisasçı olaraq nəyi proqnozlaşdırmaq olar? Hansı məsələlər öz həllini tapa bilər? Aferin, İnsanların rifahını yaxşılaşdırılması naminə. Aydın. Öncə onu deyək ki, bax, biz uşaq pulu deyirik də. Yəni, bu uşaq pulu deyəndə... Hər kəsin yadına keçmiş sovet dövründə insanlara verilən uşaq pulu düşür. Demək, nəzərdə tutulur. Bu gün gələn ilin büdcəsi, bu ilin, yəni 2024-cü ilin büdcəsində və bundan təbii ki, əvvəlki büdcələrdə də, 23-cü ilin büdcəsində də vəsaitlər nəzərdə tutulur. 10 qrup uşaqlarına, demək, bu uşaqların sayı, səhv etmirəmsə, 620 min nəfərdən çoxdur. Bir il ərzində 650 milyon, demək, o 10 qrup uşaqlara yardımlar verilir. Buna uşaq pul da demək olar, xüsusilə də valideyni itirmiş, valideyn himayəsindən məhrum olmuş, sonra əlilliyi olan və yaxud da ki, deyək ki, elə uşaqlar var ki, onlara xəstəliklə bağlı kimlərsə baxır, xidmət edir. Yəni, o qruplar bölünür də, şəhid uşaqlarıdır, şəhid ailə uşaqlarıdır. Bax, belə az təminatlı uşaqlardır, ailədə az təminatlı uşaqlardır. Bunların bir 10 qrup uşaqlar bir 650 milyon dövlət pul verir. Amma o uşaq pulu ki, hansı ki haqqında biz danışırıq, o hələ ki yoxdur. İndi bu bilirsiniz necədir? Bu dövlətin, hər bir dövlətin özünün bir demografik bir siyasəti var. Demografiya sahəsində öz siyasəti var. Məsələn, bir gün deyək ki, Rusiyada ehtiyac var, demokratik vəziyyətlə bağlı olaraq. Bir paralel gətirəcəm, mən 13-14 il yaşamışam ki, tamaşaçılarımıza tam aydın olsun. Mən də uşaq pulu verilməsinin tərəfdarıyam, ancaq bunu biz elə bir differensiallaşdırmalıyıq, elə seçim etməliyik ki, həqiqətən də o pula ehtiyacı olan kateqoriyalar bunu alsınlar. Rusiya ilə bağlı nə misal gətirmək istəyirəm? Məsələn, bir vaxt Rusiyada belə bir hal əmələ gəldi, müstəqillikdən bir neçə il sonra, yəni Sovetlər İttifaqı dağılandan sonra bir 10 il içərisində Rusiyanın əhalisi haradasa 10 milyon azaldı. Yəni bu statistikadır, rəsmi statistikadır. Və bir vaxt Ruslar ayrıldılar ki, Rus hökuməti ayrıldı ki, bu gedişatla biz hara gedirik? Və demək ki, 2004-cü ildə demək mən hələ Rusiyada demək
parlamentdə bu məsələnin müzakirəsində dair bir sənət mənim əlimə keçdi. Mən orada Rusiyada bununla tanış oldum. Həzin təbili çaldırdılar ki, nə etmək lazımdır. Məsələn, ona qədər gələn miqrantlara, Rusiyaya gələn miqrantlara, xüsusilə də MDB məkanına, xüsusilə də Orta Asiya ölkələrindən gələn miqrantlara, elə hamıya, Qafqazdan da gedən, Azərbaycandan da gedənlərə çox sərt bir, demək ki, o miqrasiya rejimi vardı. Ki, qeydiyyata düşməli, sənin qeydiyyat kağızının üstündə gəzdirməli, sənin polislər içində saxlayırdılar, dayandırırdılar. Çox adamlar tutulandan sonra, yəni ki, qanunsuz yaşayırsa, onlar deportasiya edilirdilər. Deməli, o vəziyyət, o durum ortaya çıxandan sonra ki, Rusiyada əhali kütləvi şəkildə azalır, yəni böyük miqdarda azalır, sürətlə azalır. Bunun qarşısını almaq üçün nə etdilər? Bütün o, demək ki, o qadağalar ki, yox idi, onların hamısını aradan qaldırdılar. Sovetlər dönəmində pasport olanların hamısına vətəndaşlıq təklif elədilər. Bax, indi baxın, son bir neçə ilin, 10 ilin, son 10 ilin əhalinin artım dinamikasına baxın, Rusiyada əhali artır. Və eyni zamanda doğulan uşaqlara, ikinci uşaqlara, üçüncü uşaqlara müxtəlif demək yardımlar, o ana kapital deyirlər, ana kapitalları verdilər, mənzil almağa, onun təhsilinə və iraqına. Yəni, kompleks tədbirlər həyata keçirdilər və o nəticədə əhali başladı artmağa. Həm miqrantların hesabına, həm də yerdə demək o doğumun sayının artması hesabına insanların sayı artdı. Bu, dövlətin demografiya problemi idi, bunu çözdü. Bizdə bugün, haradasa, orta hesabla bugünə, düzdür, pandemiyadan sonra bu göstərici bir qədər aşağı düşübdür təbii ki, doğulanlarla ölənlərin bir arasında fərq 60 mindir. Hər il Azərbaycanda 60 min demək, insan sayı artır. Bu, yəni, bütün bunların hamısı saf çürük edilir, dövlət bunun hamısını görür, dövlət bunun hamısını təhlil edir. Əgər bizdəki demografiya Ermənistanda kim olsaydı, Gürcüstanda kim olsaydı, Avropanın bəzi ölkələrində bilirsiniz hamısında demək ölənlərin sayı, doğulanların sayından xeyli çoxdur. Yəni faiz etibarilə. Onlar tamam başqa bir demək yanaşım edirlər. Dövlət başqa məsələn Almaniyanın özündə bilirsiniz uşaq pulları verilir. Bəli. Niyə görə verilir? Almaniyada artıq belə deyək də demografik vəziyyət göz önündədir belə. Həm miqrantlara qapıları açıblar, həm uşaq pulları verirlər. Bundan təbii ki, miqrantlar da bəhrələnirlər, çox uşaqlı miqrantlar da bəhrələnirlər. Yəni, bu dövlətin özünün bir siyasətidir. Dövlət bu günləri uşaqların həssas olan qruplarına, o dediyimiz 621 min uşağa, 10 qrup 621 min uşağa 650 milyon manat vəsait xərcləyir. Müqayisə üçün deyim, yəni, o vəsaitin ölçülərini bir qədər hörmətli tamaşaçılarımızda çəkək də bu nə deməkdir? Bu, Bakı şəhər büdcəsi çıxılmaqla yerdə qalan 64 dənə rayonun birlik büdcəsindən çox olan vəsaitdir. Yəni, 64 dənə rayonun birlik büdcəsi qədər vəsaitdir. Yəni, bu az vəsait deyil. 650 milyon manat az vəsait deyil. Yəni, dövlət bunu xərcləyir, deyək ki, dövlət heç nə eləmir. Dövlət həssas qruplara, uşaqların həssas qruplarına yardım eləmir, eləyir. İndi yenə deyirəm, demografik vəziyyət və ümumiyyətlə dövlətin demografiya sahəsindəki siyasəti sabah tələb edəcəksə ki, uşaq pulu verilsin, dövlətimizin buna imkanı var. Bizim dövlətin buna imkanı var.